Bismillahirrahmanirrahim. Sual verilir ki, bəs mənim ailəm şiədirlər, mənə azan vaxtı sünni azanını qadağa qoyublar, nə edim? Ümumiyyətlə, sünni azanı deyilən bir şey yoxdur, yəni azan yoxdur. Yəni azanı Muhammədidir, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin azanıdır və bu azan, yəni həm məşrudur, həm də sünnədir və bəllidir, yəni. Yəni əslən şiələrin, rafizlərin verdikləri azan, yəni bidətdir, ora bidət qatırlar, əlinin vilayətini deyirlər və s. Bu bidətdir, yəni. Necə ki, bəzi şiə alimləri də bunu etiraf edir və iqrar edir. Ona görə, yəni, sünni azanı, ya şiə azanı deyilən bir şey yoxdur. Var azanı Muhammədi sünnə olan azan və var bidət olan azan. Hansı ki, ona bəzi şeylər qarışdırılır, yəni sözlər əlavə edilir və s. Amma qadağan edilməsi məsələsinə gəlincə, təbii ki, qadağan edə bilməzlər, lakin siz nəsihət edin onlara ki, yəni namaz düzgün qılınmalıdır. Azan ayrıca bir ibadətdir, ibadətin növüdür və ona görədir ki, yəni ona görə məşru edilib ki, insanlar azana çağırılsın. Lakin bu təbii ki, məscidə aiddir, lakin evdə, qapalı yerdə azan verilməlidir yenə. Çünki bu, dediyim kimi, azan ayrıca müstəqil ibadətdir. Baxmayaraq ki, namaza çağırış olsa da, onun özü müstəqil bir ibadət sayılır və ya müstəqil bir ibadətdir. Və bu səbəbdən də verilməlidir. Və hökmü də nədir? Fərdül kifayədir, baxın. Azan verməyin hökmü fərdül kifayədir. Yəni, bəzi zamanlarda vacibdir, bəzi zamanlarda tərk edilə bilər. Yəni, hökmü budur. Yəni, və ya bəzi adamlara vacibdir və ya bəzi adamlar onu tərk eləyə bilər bəzi hallarda. Təbii ki, bunun əhkamı var, təfsilatı var. O, baba girmək istəmirəm, lakin yenə də deyirəm ki, azan verilməlidir və siz də onlara gözəl biçimdə başa salın ki, nəsihət edin ki, azan verilməlidir, əgər namaz qılırıqsa azan verilməlidir və şəriətdə düzgün əməl edilməlidir. Və vacib deyil ki, yəni onu belə deyək, qışqıra-qışqıra belə, yəni səsi uca-uca verilsin. Yəni asta səslə də, əgər evdəsənsə, belə deyək, asta səslə də azan verilə bilər və bunda heç bir məhdudiyyət qoyula bilməz. Kim olur olsun, istəyir valideyn olsun, istəyir kim olur olsun. Niyə görə? Çünki məxluqa itaət mərufdadır. Məxluqa itaət mərufdadır. Allahın əmri, Allahın hökmü məxluqun hökmünün üzərindədir. Ona görə əgər məxluq əmr eləsə ki, bir şey əməl etməmək və ya tərk edilməsini əmr etsə, o əməl edilməz. O əməl edilməz kim olur olsun. Yəni müxtəsər bu qədər. Allah bilir. Assalamu aleykum, rahmatullahi və bərəkatuhu.